Rusiya prezidenti Vladimir Putin prezident seçkilərində debatlarda iştirakdan imtina edib. ITV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiya mərkəzi seçki komissiyasından bildirilib. MSK-ya prezidentliyə namizəd Vladimir Putin-in debatlarda iştirakdan imtina etməsi barədə müraciət daxil olub. Rusiyada martın 15-dən 17-sinə də keçiriləcək seçkilərdə prezident vəzifəsi uğrunda 4 namizəd mübarizə aparacaq.